Xalq artisti Brilliant Dadaşova videosu yayılan ex-millət vəkili Hüseyin Balamir Ələmovun müdafiəsinə qalxıb. Xəbər zamanı xəbər verir ki, müğənni sosial şəbəkədə 76 yaşlı sabiq millət vəkilinin xəbərinin altına bu sözləri qeyd edib. Bu yaşlı kişini bu qədər tənqid edənlərin görəsən öz ataları yoxdur, öldürməsələr əl çəkməyəcəklər. Qeyd edək ki, məlum videodan sonra Mir Ələmov tutduğu vəzifədən kənarlaşdırılıb.